birə qədər. Sonra bu qəribə hadisə ilə bağlı reportajı təqdim edəcəyik. Paytaxtda təkrar mənzil bazarında ucuzlaşma baş versə də, ilk mənzil bazarında qiymət artımı müşahidə olunur. Bəs görəsən, əmlak bazarında yaranan bu fərq nə ilə bağlıdır? Avqust ayında paytaxtın mərkəzi ərazilərində yerləşən köhnə tikililərdə 1 kvadrat metr 1696 manata təklif olunan mənzillər hazırda 1646 manata qədər ucuzlaşıb. Əmlak məsələləri üzrə ekspert Nüsrət İbrahimov bildirir ki, faiz nisbəti ilə ay ərzində azalma İki tam 95% il arzindəsi 1 tam 73% təşkil edib. Bunun əksinə olaraq yeni tikillərin qiyməti yüksəlib. Kredit təşkilatları son bir neçə ildir ki, əsas krediti yönəldirlər, demək olar ki, yeni tikillərə. Köhnə tikillərə, xüsusən də 70-inci ilə qədər olan tikillərə ümumiyyətlə kredit nəzərdə tutulmur. Əsas alıcı kontingentdə gənc nəslidir, gənc ailələrdir və bunlar da hamısı demək olar ki, kreditlə mənzil alan e, demək e, tərəfdirlər və təbii ki, bunların da istəkləri əsasən yönəlir yeni tikililərə. Əmlakçılar və ev almaq istəyən şəxslər də deyir ki, yeni mənzillərin hər kvadrat metrində son bir neçə ayda 50-100 manata qədər artım müşahidə olunur. Bəzən bu artım alıcıların köhnə binalara üst tutması ilə nəticələnir. Bu dəqiqə müştərilərin ən çoxu ipoteka ilə alır. İpotekada 70-ci ildən yuxarı tələb eləyir. Ona görə öz qiymətlər biraz endirimə, yəni 70.000 olan evlər 68.000-ə, 64.000-ə, 65.000-ın arasında müşahidə eləyirib. 5 mərtəbəli binalarda evlə maraqlanırıq, ipotekaya salmaq üçün İpoteka köhnə bina olduğuna görə qəbul edilmir. Yeni binalarda maraqlandı, xərdesə 100 manat, 80 manat artım var. Hər kvadrat metrində. İlkin mənzil bazarında son bir ay ərzində müşahidə olunan qiymət artımına gəlincə, bu artım 1.93%, il ərzində isə 13.18% təşkil edib. Elşad Bayramoğlu, Mirrəsul Cəfərov, Pərvin Əskərlilə ATV xəbər.